Bugünə elan olunan aksiya artıq başlayıb. Bizə düzünü desinlər, ekspert ver. 24 Nisan olaraq ölkə parlamentindəyik. Bu yalnız etirazçıların bir hissəsidir. News TV'de haber vaxtıdır. Studiyada telejurnalist Azər Məmmədovdur. Vaxtınız xeyir əziz tamaşaçılarımız. Ölkə gündəmində baş verən ən mühüm xəbərlərlə xəbər vaxt informasiya buraxılışında sizlərin xidmətindəyik. Bugün Başnazir Georgi Qaxariya hökumətin iclasından sonra bir sıra açıqlamalar verdi. Nazir 13 iyul tarixindən etibarən mədəni tədbirlərə açıq havada keçirilməsinə icazə veriləcəyini bildirdi. Gürcüstan hökumətinin qəbul etdiyi yeni bir qərar bazar ertəsindən etibarən açıq ərazilərdə mədəni tədbirlərə qoyulan qadağanı ləğv edəcək. Düşünürəm ki, xüsusilə indi yaz aylarında daxili turizmin getdikcə daha çox əhəmiyyətli olduğu bir zamanda bu çox vacib bir qərardır deyə baş nazir açıqlamasında bildirib. Nazir həmçinin qeyd edib ki, açıq havada keçirilən bir sıra tədbirlərə icazə verilir. Məsələn, son zamanlarda kinoloqların sərgilərinə böyük tələbat var. Əlbəttə ki, dostlarımıza da sərgilərin normal şəkildə keçirilməsi imkanı verilməsinə kömək etməliyik deyə Qaxariya bildirib. Bugün bu açıqlamadan sonra bir çox vətəndaşlarımız bizim mediaya da müraciət ediblər ki, açıq havada toya icazə verilirmi? Qeyd edək ki, hələ ki, toy mərasimlərinə rəsmi icazənin verilməsi ilə bağlı heç bir açıqlama yoxdur. Nazir həmçinin Gürcüstan hökuməti pandemiya səbəbindən işsiz qalan işçilərin və sahibkarların kompensasiya almaq üçün qeydiyyat müddətinin avqustun 1-nə də uzadıldığını da qeyd edib. Bildiyiniz kimi, qeydiyyat müddəti başa çatıb, lakin gecikən və ya tələb olunan sənədləri vaxtında toplaya bilməyən insanlar üçün qeydiyyat tarixini 1 avqusta dək uzadırıq və lazım olduqda qeydiyyat müddəti yenə də uzadılacaq. Bugün epidemiya ilə mübarizə aparmaqla yanaşı bizim ən vacib vəzifəmiz böhran səbəbindən gəlirləri azalmış və ya gəlirlərini tamamən itirən vətəndaşlarımıza kömək etməkdir deyə baş nazir bildirib. Xatırladaq ki, bugünə qədər 121.719 sahibkar və 129.000-dən çox işçi dövlətdən kompensasiya alıb. Avtomobillərdə hələ də köhnə nömrələri olan vətəndaşlara hökumətdən bugün bir şad xəbər gəldi. Belə ki, nəqliyyat vasitələrinin köhnə qeydiyyat nömrələrinin dəyişdirilmə vaxtı uzadıldı. Bu barədə Daxili İşlər Nazirliyinin Xidmət Agentliyi məlumat yayıb. Məlumatda qeyd olunur ki, koronavirus səbəbi ilə nəqliyyat vasitələrinin köhnə qeydiyyat nömrələrinin dəyişdirilmə vaxtı uzadılır. Təsdiq olunan layihədə minik avtomobillərinin, həmçinin qoşquların, kənd təsərrüfatı vasitələrinin, İxtisaslaşmış özü yeriyən nəqliyyat vasitələrinin və motosikletlərin köhnə nömrələrinin dəyişdirilmə vaxtı 2021-ci ilin 31 mart tarixinə qədər uzadılır. Xatırladaq ki, bundan öncə verilən qərara əsasən köhnə nömrələr sentyabrın 1-nə qədər dəyişdirilmə vaxtı var idi. 13 iyul tarixində Polşada qalan Gürcüstan vətəndaşlarını ölkəyə qaytarmaq üçün MyWay Airlines şirkəti uçuş təşkil edir. Bu barədə şirkət açıqlamasında qeyd edib. Aviaşirkətdən verilən məlumata görə biletlərin qiyməti 200 avro civarında olacaq və yalnız aviaşirkətin rəsmi web səhifəsindən biletləri almaq mümkündür. Tbilisi Varşava istiqamətində uçuş bileti almaq üçün aviaşirkətin satış nümayəndəliyinə yazılı müraciət olunmalıdır. Daha ətraflı xəbər portalımızda biz bu vaxtda məlumat qeyd etmişik. Ədalətli seçkilər və demokratiya beynəlxalq cəmiyyəti İSVET Gürcüstanda 2020-ci il parlament seçkilərinin seçki qabağı monitoringi ilə bağlı ilk hesabatını təqdim edib. Hesabatda 2020-ci ilin monitoring dövründə qanun pozuntularından bəhs olunur. İSVET-in məlumatına görə Gürcüstan parlamentinin majoritar millət vəkilləri tərəfindən seçicilərin satın alınmasının təxmini 16 faktı aşkar olunub. Dövlət resurslarından istifadə
istifadə olunması üzrə iki fakt, ədalətli seçkilərin müşahidəçisinə təzyiq olunması bir fakt, siyasi fəaliyyətə maneə törətmək iki fakt, siyasi zəmində təzyiq təhdidin bir faktı aşkarlanıb. Hesabata görə ayrı-ayrı majoritar millət vəkillərinin seçki qabağı müxtəlif sosial tədbirlər çərçivəsində ərzaq və ya tibbi paketlərin millət vəkillərinin iştirakı ilə birbaşa əhaliyə təhvil verilməsi faktı da aşkar olunub. Bu hərəkət vətəndaşların siyasi birlikləri haqqında Gürcüstan qanununun 252-ci maddəsinə əsasən seçkiləri satın alınması əlamətlərini göstərir və bu isə qanunla qadağandır. Seçicilərin satın alınması siyahısına Qardabanlı majoritar millət vəkili Savalan Mirzəyev, Dumanisi və Zalqanın millət vəkili Kaxa Okreşvili, Tetrisxaronun Ağbulaq, yəni millət vəkili Qodderidze Çanqseliyani, Bolnisinin millət vəkili Qogi Meşveliyani və digər 12 majoritar millət vəkili də daxil edilib. Qeyd edək ki, sözü gedən təşkilat yardımların paylanılmasında millət vəkillərinin birbaşa iştirak etməsini qanun pozuntusu kimi qeydə alıb. Digər deputatların yardımların çatdırılması üçün yerli bələdiyyə vasitəsi ilə həyata keçirməsi və ya digər vasitələrlə həyata keçirilməsini qanun pozuntusu kimi qeydə almır. Sözü gedən Ədalətli Seçkilər və Demokratiya Beynəlxalq Cəmiyyəti Sveti Təşkilatının Marniol üzrə nümayəndəsi Rəşan Ziyadəliyev əməkdaşlarımıza seçki qabağı təşkilat tərəfindən aparılacaq monitorinqlərlə bağlı açıqlama verib, həmin müsahibəni sizə təqdim edirik. Bildiyimiz kimi bu il 2020-ci il parlament seçkiləri keçiriləcək. Bu parlament seçkiləri 2017-ci ildən bəri gözlənilir. 3 ildir gözlənilir ki, böyük dəyişikliklər baş verəcək və həqiqətən də Gürcüstanın belə deyək, gələcəyinə böyük təsir göstərəcək bir seçkilərdir. Bunun üçün bütün var olan siyasi partiyalar aktiv şəkildə çalışır, eyni zamanda qeyri-hökumət təşkilatları da aktiv şəkildə çalışır. Bu qeyri-hökumət təşkilatlardan biri bizim təşkilatdır. Ədalətli seçkilər İsveç təşkilatıdır. İllərdir ki, bu regionda, ümumi Gürcüstanda və bizim regionda, xüsusən də Marniol aktiv şəkildə fəaliyyət göstərir. İsveç təşkilatının regionda, ümumi Gürcüstanda əsas işləmə prinsip ondan ibarətdir ki, seçki qabağı var olan ədalətsizləri ortaya çıxarsın və lazım olan qurumları bu haqda məlumatlandırsın. Eyni zamanda seçkilər günüsü də biz İsveç təşkilatı olaraq seçkinin monitoringini və nəzarətini həyata keçirdik və hal-hazırda 2020-ci ildir və bütün təşkilatlar narahatdırlar ki, Marniol'də ümumi komokatlı bölgəsində yeni bir çox pis hadisələr baş verəcək. Hal-hazırda gedişat da heç ürək açan deyil, çünki hal-hazırda seçki kampaniyası demək olar ki, bütün partiyalar qeyri-rəsmi olaraq başladıb, əhali ilə görüşlər keçirilir. Çox təəssüf ki, bəzi nümayəndələr və partiyaların ki, hansı ki görüşdə təşkil edirlər, amma bu görüşlərdə xüsusi süfrə açırlar. Bunun hadisəsi misal olaraq qeyd edə bilərik, Bolnisidə baş verdi. Parlament deputatı öz komandası ilə və Meryanın işçiləri də birgə seçki kampaniyası olaraq əhali ilə görüşdü. Bir problem oradadır ki, meriya işçiləri bu kampaniyalara iştirak etməməlidir. Bu seçki məcəlləsində əsasən qadağan olunur. İkinci isə görüşlər zamanı böyük süfrələr açılmamalıdır. Şirniyyatlar, yeməklər verilməməlidir. Bu da seçkiyi seçiciyi almaq olaraq nəzərə alınır. Bundan əlavə onu qeyd etmək istəyirəm ki, xüsusən bir çox insanları qorxutmaq istəyəcəklər, bir çox insanları ola bilsin işdən çıxaracaqlar, bir çox biznesləri, biznesmenləri qorxudacaqlar. Əgər belə bir hal baş versə, əgər əhali görsə ki, qorxudurlar, təzyiq göstərirlər, ailələrinə zənglər edirlər və mütləq bizimlə əlaqə saxlaya bilərlər. Gözlənilmədən Gürcüstan Hava Yolları aviakompaniyası hökumətin onlara qarşı ədalətsiz rəftar etdiyini, ölkədəki aviakompaniyanın maraqlarına məhəl qoymadan Gürcüstan bazarında xarici aviaşirkətlərə üstünlük verdiyini açıqlayıb. Bu barədə Gürcüstan Hava Yollarının göndərmə xidməti bəyanat yayıb. Bəyanatda həmçinin aviaşirkətin etiraz etmək üçün qanunla icazə verilən bütün vasitələrdən istifadə edəcəklərini və seçkilərdə xüsusən qeyd olunur, seçkilərdə öz müstəqil mövqelərini göstərəcəklərini bildiriblər.
Müxalifət partiyalarının Türkiyə ilə sərhədlərin açılması tələbinə hökumət nümayəndəsi Qiya Volski cavab verir. Volski müxalifəti hökumətin həyata keçirdiyi addımları ictimaiyyətə qeyri-düzgün olaraq çatdırmaqda günahlandırıb. Hökumət üçün qadağalar tətbiq etmək daha çətindir, nəinki sərhədləri açmaq. Sərhədlərin açılmasının gətirəcəyi çətinliklər müxalifətin cavabdehliyində deyil. Onlar məsuliyyətsiz insanlardır və üzərlərinə məsuliyyət götürməyi belə planlamırlar. Vəziyyət pisləşərsə, inanın ki, onların heç birini tapıb soruşa bilməyəcəyik ki, iki gün əvvəl nə danışırdınız, deyə Qiya Volski müxalifətə səslənərkən deyib. Aşağı Saral kənd sakini Rizvan Yusubov onun fiziki qüsurlu uşağına verilən yardımın Marinyoli Meriyası tərəfindən dayandırıldığını deyir. O bildirir ki, hazırda onun övladına əsasən dərman preparatlarının alınması üçün təyin olunan məbləğ dondurulub. 12 yaşına qədər qələt söz verirəm, gedir ki, keçirən gündən yerimizlərlə təbrik edir. Bugünkü gündə problemimiz dərman preparatları uşağımın. Dərman preparatlarını baxmayaraq ki, zahur darğallı. Bir il bundan öncə gəldiyi vaxtda söz verdi ki, heç bir problemi olmayacaq. Problem həmişə yazmışam, ərzə yazmışam, hamısına da imtina ərzəsi gəlibdir. Hamısına imtina. Sual verin, niyə imtina deyil, limit dolubdur. Nə limitdir bu? Məncə çatmır, mənə nə limitdir? Sizin tələbiniz nədir? Mənim tələbim odur ki, mənim uşağımın dərmanları verilmir, mənim uşağım əziyyət çəkir, qidrosefaliya xəstəsidir. Bir neçə dəfə sizin kanalı çəkmiş, çəkib bizim uşağı. Allah var eləsin. Yəni problemimiz odur, uşağım mən bundan başqa şey işləməmişəm. Uşağımın haqqı, hüququ nədir? Dərmanlarını versin. Yəni bir dənə xəstə uşağın həyatını oynamaq belə asan olmur. Qeyd edək ki, Marinyoli Meriyasının Sosial Xidmət Agentliyi əməkdaşlarımıza açıqlama veriblər. Onlar qeyd ediblər ki, hazırda Rizvan Yusubovun övladına verilən yardım davam edir. Ötən ay yüzləri məbləğində də yardım verilib. Bugün ex-prezident Mixail Saakaşvili video müraciət edib. O müraciətində bildirib ki, mənim mübarizəm həll edici olacaq. Oktyabr ayında mütləq sizinlə birgə olacam. O həmçinin Gürcüstanın mövcud hökumətini qanuni olaraq tanımadığını da qeyd edib. Gürcüstan hökuməti tamamilə qanunsuzdur. Bir saniyəlik belə olsa onların legitimliyini tanımıram. Müstəqilliyimizdən sonra ilk dəfə olaraq ABŞ Konqresi bizə qarşı sanksiyalar tətbiq edir. Biz həmişə dünyada ABŞ yardımlarını qəbul edən ölkə olaraq aparıcı rol oynamışıq və biz nümunəvi ölkə olmuşuq. Mənim mübarizəm həll edici olacaq. Bu, kiminsə xoşuna gəlir və ya gəlmir və ya ön cəbhədə olmağımı kimsə istəyir və ya istəmir. Buna baxmayaraq mən yenə də ön cəbhədə olacam. Oktyabr ayında İvanişvilini məğlub etmək üçün mən sizlərlə birgə olacağımın vədini verirəm, deyə Saakaşvili bildirib. Dünyanı cənginə alan virus, yəni koronavirusla bağlı ölkəmizdə son vəziyyət nə yerdədir? Belə ki, son 24 saat ərzində Gürcüstanda koronavirusa yolxanların sayında ötən günlərlə müqayisədə elə də ciddi artım müşahidə olunmayıb. Yolxanların rəsmi açıqlamalara görə bugün 5 yeni yolxuma qeydə alınıb, 3 nəfər pasiyent isə virusdan sağalaraq evə buraxılıb. Qeydə alınan 5 yeni yolxuma halının kimliyi də bəlli olub, həmin şəxslərin hamısı ölkə xaricindən ölkəmizə daxil olub. Onlardan 4-ü beynəlxalq yük daşımalarla hərəkət edən yük maşınlarının sürücüləridir. Biri isə karantin zonasında aşkarlanıb. Daha bir nəfər isə Qurciani bələdiyyəsinin Çumlaki kəndinə şaftalı almaq üçün gələn Ermənistan vətəndaşında aşkar olunub. Və salam əziz tamaşaçılarımız, bugün olan xəbərlərimiz də bu qədər. Sonda sizə hava haqqında məlumat və valide məzənnəsini təqdim edirik. Özünüzə yaxşı baxın, növbəti buraxılışımızda görüşmək ümidi ilə.